Burada bir sual var. Sual belədir ki, mən kirayə qaldığım ev yandı, amma səbəbi bilinmir. Biz ekspert gətirmək istəyirik ki, evin yanma səbəbini bilək. Əgər günah bizdədirsə, biz bu evi remont edək. Evin sahibi bizə ekspert gətirməyə qoymur və tələb edir ki, evi remont eləyin. Mən nə edim? Haqqımı tələb edim, ekspert gətirim ya da ki, evi remont edim. Təbii ki, belə şeylərdə ekspertin gəlməsi lazımdır. Eksperti tələb eləyin. Bəli, sizin tutduğunuz mövqe daha doğrudur. Eksperti tələb eləyin. O nəyə qərar verirsə o şəkildə gedin. Yoxsa ev sahibi deyərsə eksperti gətirməyin lazım deyil. Siz illa da bunu etməlisiniz. Bu məsələ də o qədər doğru deyil. Ona görə ekspertin gəlməsi məsləhətdir. İhlasla.com saytı tərəfindən təqdim olundu.